Azərbaycanda gənc alimlərə ev veriləcək. Yaxın günlərdə isə Milli Elmlər Akademiyasında magistratura təhsil pilləsi yaradıla bilər. Bundan öncə isə nəzərdə tutulub ki, akademiyanın tərkibində neft institutu yaradılsın. Yaxın günlərdə Azərbaycan Milli Elmlər Akademiyasında magistratura təhsil pilləsi yaradıla bilər. Bundan öncə isə akademiyanın tərkibində neft institutu yaradılacaq. İndi biz sizə cavab verə bilmərik dəqiq ki, o universitet nə cür olacaq. Amma dünya praktikasında, dünya elmi praktikasında belə təşkilatlar, universitetlər mövcuddur və o dünya praktikasını istifadə edib, onun ən yararlısını Azərbaycan, o skemi Azərbaycana tərtib edib və universitet yaradıla bilər. Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadənin sözlərinə görə, prezident administrasiyasından akademiyada magistratura təhsil pilləsinin yaradılmasına müsbət cavab verilib. Digər vacib məsələ isə alimlərin mənzillə təminatıdır. Ən əsası ipoteka vasitəsilə gənc alimlərimiz üçün yaşayış mənzilləri, binalar yaradılması, deyə bilərəm sizə ki, dövlət tərəfindən bu problemdə dəstəklənmişdir. Akademiyada beynəlxalq elmi laboratoriyada yaradılacaq.